X8 Pro qardaşımız da gəlibdi, kreditlə gəlmişdi, heç gəlməmişdi daha doğrusu. Vəsiqəni atdı, vəsiqəni ilə yoxladıq. Qardaşımıza düşdü. Daha özümüz göndərdik, da dedi özüm gəlirəm, elə burada proqramlar zad da yazıram dedi. Ona görə daha gələsi oldu. Siz də bizə WhatsApp-a yazın, kreditimizdən yararlanın. Amma rəsmi iş yeri olmaq şərti ilə xahiş edirəm. Xeyirli olsun qardaşım. Sağ olun, sağ olun. Gözəlliyə baxın da. İçində USB-sidir, orijinal. 100 wattlıq adaptör başlığıdır. Telefonda gözəlliyə baxın. Yaxından çək. 512 GB. 8500 amper batareyka gücü. 50 megapiksel.